Ay yox, özümü atıb eləmirəm, əlhamdülillah. Deməli, İttala kəndindəyik, doğma kəndimdə, atamın kəndində. Selamun aleyküm Bico. Deməli, niyə gəlmişik? Balakəndə, İttala kəndində, yəni bu kənddə 2 hektar torpaq, 2 hektar torpaq satışa çıxarmışıq Allah'ın izindən. Elə torpağı qaraş Allah'ın izindən. Bura mənim dədə yurdumdur qardaş. Gedək də torpağa baxmağa. Selamun aleyküm, necəsin qardaş? Nə tərs? Gəldik dediğimiz 2 hektar torpağa. Bax qardaş göstər. Hal-hazırda maşallah qəşəng yonca əkilibdir. Ürəyə istəyən şey əkə bilərsən. Dəyərli izləyicilərimiz, əkə bilərsiniz. Qarğıdalı baxın qonşunun sahəsidir. Bax nə gözəl qardalı yetişib ora bax yamyaşıl. Rayonda qardalı yanır. İttalaya bax. Yamyaşıl elə bir Amazon ormanlarıdır. Deməli 2 hektar torpağın yarım hektarında gənc, cavan, məndən böyük ağaclardır. Yəni mən ağac deyirəm, məndən böyük ağaclardır. Buradakı əlavə olaraq da qalan sahəsinə də yonca əkilibdir Allah'ın izindən göm-göy, yamyaşıl durur. Yenə demək istəyirəm ki, Balakən İttala kəndində Balakənin mərkəzindən 27 km məsafədə yerləşir. Heç bilməsin mərkəzə yaxınım deyil. Sahədir, əkin sahəsidir. Dediyimiz kimi 2 hektar torpaq qiyməti cəmi 22.000 manat. Cüzi endirim olacaq. 22.000 xahiş edirəm mənə real müştəriden gələsin. Yoxsa mən hər dəfə gündə 3 dənə 4 dənə adam gətirib göstərə bilməyəcəm. Vaxt olmur, həm də uzaqdır. Kim real müştəridirsə zəng vursun, bir dəfəyə gəlim göstərim, alıq-salqını eləyin. Yəni baxmağa ehtiyac yoxdur. Niyə? Maşın yox. Bu maşını göstər, gönələ gəlmişik qardaş. Bax. 06 ilə gəlmişəm ha bura. 06 ilə gəldiyimiz yoldur. Fikirləş. Bomba kimi bizdən alın, razı qalın və ən əsası bir şey demək istəyirəm qardaş. Mən fırram. Səhifəmizə abunə olun ki, yeni çəkilişlərimizdən məlumatınız olsun da takip atdığınız anda gün ərzində qarşınıza növbəti videolarımız çıxacaq. Allah müəzzəm üçün bərəkət versin. Esselamu aleyküm və rəhmətullah.